Salam. Access proqramı ilə tanışlığımızı davam etdirək. Bugün cədvəllər arası əlaqələr və relyasiyalı verilənlər bazası ilə tanış olacağıq. Adətən, verilənlər bazasında 2 və daha çox cədvəllər olur və bu cədvəllər arasında müəyyən əlaqələr yaradılır. Məsələn, baxdığımız məktəb verilənlər bazasında deməli biz şagirdlər, qiymətlər və fənlər adlı cədvəlləri yaratmışdıq. Bu cədvəllər arasında belə bir əlaqə mövcuddur. Belə ki, hər bir şagird müəyyən qiymətlər alır və həmin qiymətləri müəyyən fənlərdən alır. Cədvəllər arasında müəyyən əlaqələrin mövcud olduğu belə verilənlər bazasına relyasiyalı verilənlər bazası deyilir. Relyasiya termini ingilis dilindən götürülüb və relation münasibət, əlaqə deməkdir. Cədvəllərin əlaqələndirilməsi zamanı 4 mümkün əlaqədən biri mümkündür. Birincisi, birin birə, one to one, bu ən sadə əlaqə formasıdır. Bu zaman bir cədvəlin bir veriləni digər cədvəlin yalnız bir veriləni ilə əlaqələndirilə bilər. İkinci, birin çoxa, one to many. Bu zaman birinci cədvəlin, yəni əsas cədvəl, buna deyirlər əsas cədvəl, bir veriləni digər cədvəlin, asılı cədvəlin bir neçə veriləni ilə əlaqələndirilə bilər. Daha sonra çoxun birə, many to one, bir cədvəlin çoxlu verilənləri ilə ikinci cədvəlin bir veriləni əlaqələndirilə bilər və dördüncü, çoxun çoxa, many to many, bir cədvəlin çoxlu yazısı ikinci cədvəlin çoxlu yazısı ilə əlaqələndirilir ki, bu da daha çətin və mürəkkəb əlaqədir. İndi isə gəlin bu cədvəllər arasında əlaqələrin yaradılması ilə tanış olaq. Bunun üçün məktəb verilənlər bazası faylını açırıq. Siçanın sol düyməsini bir dəfə çıqıldatmaqla məktəb verilənlər bazasının əsas pəncərəsinə düşürük və burada keçən dərs yaratdığımız şagirdlər, qiymətlər və fənlər cədvəllərini görürük. Onunla bu cədvəllərdən hər birisini qeyd edək. Göründüyü kimi, artıq cədvəllərə bir neçə verilənlər daxil etmişik. Cədvəllərə verilənlərin daxil edilməsi, adi verilənlərin daxil edilməsi rejimində baş verir. Nümunə üçün, bir neçə xəyali 11-ci sinif şagirdinin verilənlərini əvvəlcə şagirdlər cədvəlinə, daha sonra qiymətlər cədvəlinə, daha sonra fənlər cədvəlinə daxil etmişik. Gəlin şagirdlər, qiymətlər və fənlər cədvəlləri arasında əlaqələrin konstruktor rejimində qurulması ilə məşğul olaq. Bunun üçün əvvəlcə hər üç cədvəli qeyd edirik. Sonra isə menyu zolağından əvvəlcə создание, daha sonra isə açılan alətlər zolağından konstruktor zaprosov rejimini seçirik və beləliklə show table və sorğu blankının açıldığını görürük. Show table, yəni добавление tabliцы dialog boksundan bir-bir bizə lazım olan cədvəlləri seçirik. Şagirdlər cədvəlini qeyd edirik, add добавить basırıq. Qiymətlər cədvəlini qeyd edirik, bir dəfə sıxmaqla onu da əlavə etdik. Fənlər cədvəlini qeyd edirik və onu da əlavə etdik. Bununla da dialog boksu bağlaya bilərik. Və avtomatik olaraq cədvəllər arasında əlaqənin yaranmasının şahidi olduq. Onu da deyim ki, bu cədvəlləri sorğu blankında istədiyimiz qaydada yerləşdirə bilərik. Yəni, onların ölçülərini istədiyimiz kimi dəyişə bilərik. İndi isə gəlin, cədvəllər arasındakı bax bu əlaqələrin mexaniki qaydada yaradılması ilə tanış olaq. Bunun üçün əlaqənin üzərinə gələrək siçanın sağ düyməsini bir dəfə sıxırıq və açılan menyudan udalить rejimini seçirik. Delete elədik, seçdik və eləcə də sağda yaratdığımız əlaqəni ləğv eləyirik. Daha sonra isə əlaqənin mexaniki qurulması ilə tanış olaq. Bunun üçün siçanın sol düyməsini şagirdlər cədvəlində şagirdin kodu açar sahəsinin üzərinə gətirib bir dəfə sıxırıq və göstəricini qiymətlər cədvəlindəki şagirdin kodu sahəsinə doğru gətiririk, hərəkət etdiririk və buraxırıq. Beləliklə əlaqə yarandı. Eyni qayda ilə fənnin kodu açar sözünü deməli qeyd edərək onu digər sahədə açar sahə olan fənnin kodu ilə birləşdiririk. Beləliklə
əlaqənin mexaniki qaydada yaradılması ilə tanış olduq. Əgər əlaqə düzgün yaradılmışsa, onda deməli bu əlaqəni növbəti etapda sorğuların yaradılmasında düzgün istifadə etmək olacaq. Bizim yaratdığımız əlaqə birin çoxatiplidir. Solda əsas, sağda isə asılı cədvəl verilib. Haradan bilirik? Sağ düyməni basmaqla əlaqənin üzərində parametri объединения, yəni edit relationships, deməli, dialog boksunu açmaqla, dialog pəncərəsini açmaqla burada əlaqənin xassələrini araşdıra bilərik. Parametr obъединения. Sol tərəfdə əsas cədvəl, şagirdlər cədvəli tünd rəngdə göstərilib, sağ tərəfdə isə qiymətlər cədvəli göstərilib. Beləliklə deyilir ki, sol tərəfdəki əsas cədvəlin şagirdin kodu sahəsi, sağ tərəfdəki asılı cədvəlin şagirdin kodu sahəsi ilə birləşdirilib. Və bu birləşməyə xas olan bütün xassələr nəzərə alınıb. OK verməklə biz bunu bağlaya bilərik. Deməli, qeyd edək ki, relasiyalı əlaqəni yaradanda əsas məsələ aparıcı və asılı sahəni düzgün əlaqələndirməkdir ki, deməli, bu zaman sahələrin eyni adlandırılması vacib deyil. Lakin çaşırmaq üçün belə sahələrə eyni adlar vermək yaxşıdır. Ən əsası əlaqənin düzgün yaradılmasıdır.